Bura Sabir bağı adlanırdı. Sabir bağı. Sabir bağı səndən çox böyük dəyərdi. Sonradan Allah hökumətin zamanında dəyməsin. Bura böyüyübdür, yaşıllaşıbdır, ağaçlar çoxalıb. Gəlirik burada istirahat edirik, günümüzü keçiririk. Səhər-səhər idmana gəlirik bura. Sağlamlığımızı qoruyuruq. Bu bağda bizim Naxçıvan cəmaatı həmişə gəlib istirahat edib, qocalar, cavanlar istirahat edib. İndi də bu günə dəşdə həmin ənənə burada baş tutur, gedir. Hər gün gəlirəm burada, 2 saat gəzirəm, dolanıram. Bəzi adamlar var, şirin söhbətlər edirik burada köhnə cavanlığımızda. Tarixi 5000 illik şəhər mədəniyyətinə söykənən qədim və həmişə cavan Naxçıvan şəhərində 2 böyük bağ var. Bunlardan biri Azərbaycan Çar Rusiyasının tərkibində olarkən Naxçıvana təyin olunmuş qubernator tərəfindən salınmış, şəhərdə Böyük Bağ adı ilə məşhur olan Qədim Mədəniyyət və İstirahət Parkı, digər isə şəhər əhalisi arasında Sabir Bağı adlandırılan əcəmi seyrəngahıdır. Naxçıvan şəhərində böyüklü, kiçikli elə bir adam tapılmaz ki, buranı tanımasın. Əsasən kiçik və orta şəhərlərə xas ünvanı təyin etmə prinsipi kimi bu ərazinin kompas rolu oynaması indiyə dək xalqın, daha doğrusu şəhər əhalisinin yaddaşında qalmaqdadır. Məsələn, Böyük Bağın yanı, Böyük Bağın aşağısı və başqa ifadələr hələ də şəhər sakinlərinin dilində işlək olmaqla gediləcək yerin bağa görə hansı səmtə yerləşməsini təyin edib. Böyük bağ haqqında mənbələrdə elə də səhih məlumatlar yoxdur. Ancaq deyilənə görə, bağ Çar Rusiyası dövründə şəhərdə fəaliyyət göstərən qubernator tərəfindən salınıb. Nisbətən həndəsi trapesiyaya oxşarlığı ilə diqqət çəkən bu ərazi şəhərin qərb hissəsində yerləşir. Xülasə, bilinən odur ki, hətta indiki ən yaşlı sakinlər belə, necə deyərlər, gözünü açandan buranı belə görüb. Bu isə onu deməyə əsas verir ki, Böyük bağ, Naxçıvanın muxtariyyət dövrünə şahidlik etmiş tarixi ekoloji abidələrindən biridir. Naxçıvan şəhərində hələ də öz gözəlliyi və hər iki əsrə şahidlik edən qoca ağacları ilə sakinlərin əsl istirahət məkanına çevrilən bağın keçmişinə və bugünlə nəzər salmaq istəsək, bəlkə də böyük xatirələri bu verilişə sığışdıra bilmərik. Çünki hər bir şəhər sakininin gəncindən yaşlısına qədər hər kəsin bu bağda bir xatirəsi var. Sovetlər Birliyi dövründə hər bir şəhərdə mədəniyyət və istirahət parkları olduğu kimi Naxçıvan şəhərində də bu missiyanı böyük bağ daşıyıb. Ötən əsrin 50-ci illərində hətta ondan da əvvəl bura Lenin adına mədəniyyət və istirahət parkı adı qoysa da sakinlər buranı həmişə böyük bağ adlandırıb. Onu bu adla tanıyıblar. Böyük bağ tarixin bütün dövrlərində şəhər sakinlərinin istirahət məkanı olub. Səxavət Musayev adlı sakin yaşının bütün dövrlərində bu bağa mütəmadi gəldiyini bildirir. Deyir ki, 80 yaşım var, şəhərdə doğulmuşam. Sovet dövründə müəyyən təşkilatlarda mühasib işləmişəm. O zaman da işdən çıxdıqdan sonra yoldaşlarımızla bura gəlib bir çay içməmiş evə getmirdik. Maraqlı burasıdır ki, o zamanlar yeniyetmələrin, gənclərin asudə vaxtlarını dəyərləndirəcək indiki imkanlar yox idi. İndi şəhərimizin hansı yüksəsinə getsək, gənclərlə bağlı nə qədər layihələrin həyata keçirildiyinin şahidi olarıq. Elə söhbət açdığımız Böyük Bağda da müasir çay evinin, əyləncə mərkəzinin fəaliyyəti dediklərimizin sübutudur.
Dünyada həyatın yarandığı dövrlərdən meyvə və bitkilərlə qidalanan insanlar zaman-zaman bu sahəni öyrənmiş və inkişaf etdirmişlər. Əkinçilik mədəniyyətinin inkişafından və suvarmanın tətbiqindən sonra dünyada bağçılıq sürətlə inkişaf etməyə başlamışdı. Qədim şəhərlərdə isə bu ənənə biraz fərqli idi. Ulularımız şəhər ətrafı yerlərdə meyvəçiliyi inkişaf etdirirdilərsə, şəhərlərdə daha çox dekorativ və oksigen balansını tənzimləyən çinar, palıd kimi ağaclar əkirdilər. Elə qədimdən formalaşan bu ənənənin nəticəsində şəhərimizdə bir neçə böyük bağlar salınmışdı. Bu bağlardan biri də xalq arasında Sabir Bağı adı ilə tanınan Əcəmi Seyrəngahıdır. İstər genişliyinə, istərsə də gözəlliyinə görə seçilən Əcəmi Seyrəngahı Mədəniyyət və İstirahət Parkı da Naxçıvanlar üçün ən sevimli istirahət yeridir. Seyrəngahda ümumilli lider Heydər Əliyevin büstü ucalır. Naxçıvanlılar yaxşı bilirlər ki, Əcəmi Seyrəngahı yalnız adi istirahət məkanı deyil, bura həm də Naxçıvanın tarixinə şahidlik edən əvəzsiz məkandır. Yay aylarında işgüzar həyatdan yorulan, təmiz hava almaq istəyən uşaq, gənc, yaşlı, hər kəs yolunu buradan salır. Gün ərzində bu bağda insanların çoxluğuna baxmayaraq, daim ümumi sakitliyi hökm sürür. Göz oxşayan yaşıllığı, sərin havası ilə bura şəhərimizin ən gözəl istirahət və gəzinti məkanıdır. Əcəmi Seyrəngahı Naxçıvan şəhərinin gözəl təbiət incisi, maddi mədəniyyətlərimizin əsrarəngiz nümunəsi olmaqla yanaşı, şəhərimizin tarixi və müasir simasını təşkil edən təbii kompleksdir. Bura gələn hər kəs həm təbiətin gözəlliyini duyur, istirahət edir, həm də tariximizi vərəqləyir. Görkəmli memar Əcəmi Əbubəkiroğlu Naxçıvaninin 12-ci əsrdə inşa etdiyi Möminə Xatın türbəsi, 18-19-cu əsrlərə aid olan Xan Sarayı və daşdan yonulan qoç heykəllər burada insana tarix danışır sanki. Açıq səma altında muzeydə Naxçıvan Muxtar Respublikasının fərqli yerlərindən aşkar edilmiş müxtəlif dövrlərə aid qoç heykəllər, daş kitabələr, müxtəlif daş fiqurlardan və qəbrüstü sənduqələrdən ibarət 450 maddi mədəniyyət nümunəsi mühafizə və nümayiş etdirilir. Əcəmi Naxçıvaninin şah əsəri və Naxçıvan Marağa Memarlıq Məktəbinin ən dəyərli abidələrindən biri olan Möminə Xatun türbəsi isə təkcə bu seyrəngahın deyil, ümumiyyətlə Muxtar Respublikamızın bəzəyidir və şəhərimizin əzəmətini əks etdirir. Bu memarlıq abidəsindən bir qədər aralıdır. Xan Dikə adlanan ərazidə Naxçıvan xanlarının evi olan Xan Sarayı yerləşir. Bura daxil olanda saray həyatının ap havasını duyursan. Bugün həm də muzey kimi fəaliyyət göstərən bu sarayda Naxçıvan xanlarına aid olan həmin dövrə əks etdirən eksponatlarla tanış olmaq mümkündür. Son illər Naxçıvanda aparılan quruculuq işləri istirahət məkanlarından da yan keçməyib. Əcəmi Seyrəngahı da sanki bir qədər cavanlaşıb. Bax, park estetikasının ən yaxşı nümunələri ilə zənginləşib. Ərazi, dekorativ daşlar, rahat oturacaqlar, yaşıllıqlar, gül çiçəklər, göylərə dirək kəsilən qocaman ağaclar və təmizliyi ilə valeh edicidir. Bu yaşıllıq güşəsi isti yaylarında şəhərin havasının sərin və təmiz olmasına da təsir edir. Bunun səbəbi isə təbii ki, Seyrəngahdakı qeyri-aidi ağaclardır. Bəlkə də Naxçıvan şəhərinin ən böyük ağacları burada bitir. Onların bəzilərinin çətiri 10 metrlərlə sahəni əhatə edir. Seyrəngahın üzərindəki yaşıllığın aşağısında ayrı bir gözəllik var. Seyrəngahdan bir qədər aşağıda isə qədim Qızlar bulağı yerləşir. Hər fəsildə əsrarəngiz mənzərəsi olan bu bulaq yayda daha da valeh edicidir. Bulağın qayaların arasından süzülüb gələn göz yaşı kimi dumduru sərin suyu var. Burada quşların və bulağın nəğməli səsi bir-birinə qarışır. Naxçıvan şəhər sakinlərindən bəzilərinin sözlərinə görə qayadan tumurcuqlanıb mirvari kimi süzülən su qızların hörüyünə bənzədiyinə görə, bəzilərinin fikrinə görə isə qızların tez-tez bu bulaqdan səhənglə su daşıdığı üçün buraya Qızlar bulağı adını veriblər. Thank you.
Bu ağaçları mən görmüşəm burada. Ancaq bəzi genişləmə həddindən artıq çoxdur. Genişləmə. Məsələn, bu qabaqçı yoxdur o tərəf. Onlar yoxdur. Oranı sonradan salıblar. Bir də arxa tərəfi. Təxminən 3 il olar təqaüddəyəm, pensiyaya çıxmışam. Normal pensiyamı alıram, yoldaşım da alır. Normal dolanırıq, nəvələrimə baxıram, gücüm çatan nəvələrimə də baxıram. Nəvələrimi çıxadıram, gəzirəm, gücüm çatanı alıram, dolanırıq həyatımı. Mən onu bilirəm ki, həyatda firavan yaşayıram. Məndən gözəl həyatda yaşayıram, özüm özümə deyirəm. Məndən gözəl həyatda yaşayan yoxdur. Ən gözəl mən yaşayıram. Çox şükür Allahın birliyinə. Dünya şöhrətli Həsən Əliyev yazırdı ki, Azərbaycanın ayrılmaz hissəsi olan Naxçıvanın təbiəti son dərəcədə füsunkardır. Zahirən nə qədər quru və çılpaq görünsə də, daxilən bir o qədər zəngin və rəngarəngdir. Geniş ərazisi, münbit torpağı, saf suyu, təmiz havası, bol günəş şüası və qüdrətli insan qüvvəsi bütün bunlar təbii zənginlik deyilmi? Muxtar Respublikada həyata keçirilən yaşıllaşdırma tədbirlərinin nəticəsində bugün qədim diyarımızda iməzliklər yolu ilə yeni bağlar salınır. Xiyabanlardakı, parklardakı ağaclara qulluq göstərilir. İndi hər bir Muxtar Respublika sakini salınan bu bağlarda istirahət edir. Öz zəhmətləri hesabına yaratdıqları, necə deyərlər, cavan bağları isə gələcək nəsillərə tarixi bağ kimi ötürür. Böyük bağ və əcəmi seyrəngahı kimi. Artıq bu bağlar hər bir şəhər sakini üçün mənəviyyat mührünü vurub. Burada təbiət qoynunda bir rahatlıq tapırlar. Bu səfalı yerdə nəvələrini gəzdirərək Naxçıvanın tarixindən danışan nənə-babalara, övladının sağlamlığını düşünən, onu hər gün təmiz hava almaq məqsədi ilə ağacların altında gəzdirən qayğıkeş valideynlərə, bir ağac kölgəsinə çəkilib gələcək planlarını quran gənc ailələrə tez-tez rast gəlmək olur. İndi böyük bağ da, əzəmi seyrəngahı da şəhər sakinlərinin rahatlıq tapdığı, şirin-şirin söhbətləşdiyi, əyləndiyi, istirahət etdiyi bir məkandır. Bu məkanda yaşlıların da, gənclərin də öz yeri var. Birazdan havalar daha da soyuyacaq. Bəlkə də bağa yolu düşənlərin sayı azalacaq. Payızın nəfəsinin duyulduğu bu bağlarda artıq payız duyğuları da ara-sıra hökmranlıq edir. Bu fəsildə, yəni payızda bu bağlar həm də şairlərin, ədəbiyyat adamlarının ən sevdiyi məkan olur. Çünki burada ilhama gəlir insan. Ağaclar gözünün sıxır qarasın. Yarpaqlar ələnir göz yaşı kimi. Bulaqlar oxuyur vida nəğməsin ana təbiətin sirdaşı kimi. Çaylar da kövrəlib,
dindirsəm əgər, bir giley dastanı bağlayacaqdı. Mənsiz qəribsiyən, məcnun söyüdlər, əl vursam hönkürüb ağlayacaqdı. Yığılıb meşədən əl ayaq izi. Ocaq daşları da qırovlaşıbdı. Dünya yola salan qoca palıdın gözü yolda qalıb, tənhalaşıbdı. Dərələr boyunca axan bulaqlar, sizinlə görüşüm gümana qaldı. Mənə oğul deyən arxalı dağlar zirvəniz borana, dumana qaldı. Bu bağlar qışın soyuğunda biraz kimsəsizləşsə də, gələn yazda, yayda sakinləri qoynuna almaq üçün yenidən qollarını açacaq, onların istirahətlərini təmin edəcək. Beləcə, bağın qoynunda yeni xatirələr yaranacaq. Bu xatirələri gələcək nəslə məhz şəhərimizin tarixi bağları daşıyacaq.